Yəni, salam, salam, salam. Əziz dostlar, bugün də çox maraqlı bir nağılla sizin görüşünüzə gəlmişik. Bilirsiniz, yer üzündə böyük bir dəniz vardı. Bu böyük dənizdə balaca balıq yaşayırdı. Balıq bütün günü brrr eləyib o yana üzür, brrr eləyib bu yana üzürdü. Çox şən idi, heç kəs onu kədərli görməzdi. Və günlərin bir günü... Bum, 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 bum! Oh, bu nə bum idi, hə? Gəlin, bir yerdə baxaq. Sevinç Nuru qızı. Balaca balıq və böyük balina. Yer üzündə böyük bir dəniz var idi. Bu böyük dənizdə balaca balıq yaşayırdı. Balıq bütün günü gah o yana üzürdü, gah bu yana üzürdü. Başı bədənindən böyük idi. Belində par-par parıldayan pulcuqları var idi. Balıq qulaqlarından boynunda boyunbağısı, belində mərcan kəməri var idi. Çox şən idi. Heç kəs onu kədərli görməzdi. Günəş! Hər səhər günəşi salamlayar. Necəsən, ay? Hər gecə ayla söhbət eləyərdi. Və günlərin bir günü dəniz çalxalandı. Dalğalar bir-birini qovdu. Balıqlar həyəcanla dənizin dərinliyinə doğru üzdülər. Balaca balıq heç nə başa düşmədi. Rastına çıxan bütün balıqlar ona belə deyirdi. Ey balaca, hara belə? Qayıt dala. Qabağı üzmə balaca. Balaca balıq təəccüblə soruşurdu. Nə olub ki? Böyük bir balina ona məhtəl qaldı. Ey, eşitmirsən, atırlar. Balıq diqqətlə dinlədi. Balina gözlərini bərətdi. Eşitdin, dəniz quldurlarıdı. İndi gəmilərə hücum eləyəcəklər. Balıq balinaya baxdı. Balina, gəmilərdə əmilər var, hə? Bəli, gəmilərdə əmilər var. Əmilərin balaca-balaca balaları var. Onlar atalarının yolunu gözləyirlər. Balaca balıq hər şeyi anladı. Gəmilərdə üzən əmilərin balaca balalarına yazığı gəldi. Balinaya dedi. Balina, sən böyüksən, güclü və ağıllısan. Qaçma, birləşək, gəmiləri quldurlardan qoruyaq. Balina balaca balıqla razılaşdı. Dənizin hər yerindən balıqlar axışdı. Balaca balıq başını çıxarıb baxdı. Dənizin üzündə başına qara bağlamış qəzəbli kişilər gəmiləri atəşə tutmuşdular. Balaca balıq balinanın belində idi. Balina suyun üzündə mayallaq açdı. Quyruğunu qaldırıb, qəzəbli kişilər olan tərəfə çırptı. Ayaman! Balaca balıq da fürsət tapıb, onlardan birinin burnunu dişləyə bildi. Al payını! Ay, burnum! Burnumu burax! Ax, burnum! Bax, bu əla oldu, balaca. Bir də balina, bir də. Balina bir də atıldı. Gözlərini açanda artıq qəzəbli dəniz quldurları yox idilər. Gəmilərdəki əmilər balaca balığa və böyük balinaya. Bir də dənizin bütün balıqlarına baxıb deyirdilər. Sağ olun, balıqlar. Sağ olun, balıqlar. Çox sağ olun. Aferin, sağ olun, balıqlar. Aferin, balıqlar. Gördünüz balıqlar nə edir? Vav, vav, vav. Aferin sizə, balıqlar. Dəniz qulduları belə qaçdılar. Aferin sənə, balina. Aferin, balaca balıq. Güc, birlikdədir, dostlar. Gördünüz?
İndi isə artıq vaxt çatdı. Biz sizlə sağollaşmalıyıq. Yenə nağıl bağında görüşərik. Hələ bilik. Thank you.